Düşmə yox. Buradan baxırlar onlar. Bax Fərrux kəndi. Orada bir erməni durub tutub. Fərrux kəndidir əsas odur. Yüksəklik də orada solda. İnşallah Allah qoysa bütün gözəl torpaqlarımız hamısı belə gedəcək. Arxada uşaq olanda 7 xırmandır. Bu da məşhur Fərrux kəndidir. O böyüdü. Bu da Fərrux kəndidir. Bu da Fərrux yüksəkliyi. Azərbaycan xalqının ürəyini döyündüyü Fərrux yüksəkliyindəyik. Mahiyyətini göstərmək üçün. Bak, görürsünüz, Xasınsay su anbarı. O uzaqdakı günün batdığı hissədə olan, üzü o tərəfdə olan Çinli kəndi. Biraz bəri tərəfi Fərrux kəndinin özü. Bak, bu da, bu dağ silsiləsi də Fərrux. Bak, görün. Bu da Xazın Dərvənd deyil o kəndi. Dərin öyə olur. Su az deyil mi? Su az da. İndi içəri bir dağılmışdı ora çıxdı. Yox, beton ağır yerdir. Allah Allah. İndi yəqin ki, qar əriyəndə... Qar əriyəndə qar. Qar əriyəndə qar. Fərrux yüksəkliyimizdə olmağı bu gölü də təhlükəsizliyini təmin edir. Təbii ki.